Ay kızım, güzel balam. Şükür ki seni görebildim. Yaman darıxmışdı. Ay anacan, ben artık 2 gündür evdeyim. Düzdü. Ama sen çoktan idi yok idin kızım. Senin için çok darıxmışdım. Elə mən də anacan, sizin için çok darıxmışdım. Yalan deme. Darıxsaydın hiç olmasa zəng eləyərdin. Axı zəng eləməyə imkan yox idi anacan. Ama sənə afərin. İstədiyinə nail oldun. Bu mənim ürəyimcə oldu. Gedib Əlişirin özünü qaçırtdın. Anacan, məni utandırma. Düzünü deyirəm də. Yeri gəlmişkən, sənin ona necə gücün çatdı? Əlişir yekəpər, güclü oğlandı. Yoxsa kimsə kömək elədi? Anacan, onu necə apardığımı heç özüm də bilmirəm. Bir oğlan kömək elədi. Hə. O da biraz kömək eləyib sonra getdi. Amma o oğlan olmasaydı, onu tək maşına oturda bilməzdim. Yaxşı, indi nə olacaq, nə fikrim var? Ümid eləyirəm, sən orada onu başdan çıxarıb, ürəyini ələ alıb sonra qayıtmısan. Hə? Nə bilim, bilmirəm. Mənə elə gəlirdi. Elə bil 5 il əvvələ qayıdıb, yenə də bir-birimizi sevirdik. Amma axırı çox pis oldu. Yaxşı, ürəyini sıxma. Bu da keçər. Heç nə pis olmayıb, qızım. Sən onsuz da onun ürəyində idin. Ona görə də hərlənib, fırlanıb, yenə sənin yanına qayıtdı. Narahat olma, qızım. Oldu? İnşallah elə də olacaq, anacan. Tezliklə o özü sənin dalınca gələcək. Anana inan, qızım. Qanını qaraltma, heç nəyə səbləşmə, oldu? Yaxşı, çayımızı içək. Eşidirəm. Əlişir, əzizim, yaxşısan? Yaxşıyam, nə olub ki? Hara getdin? Hə? Əlişir, belə eləmə, nə olar? Mən çox narahat oluram. Narahat olma, mən yaxşıyam. Məni sağaltdığına görə çox sağ ol. Sözün qurtardı? Əlişir, xahiş eləyirəm. Gəl danışaq. Axı, nədən danışaq, gözəl? Sən ümumiyyətlə məni düz başa düşməmsən. Burada danışmalı heç nə yoxdur. Məni başa düşdün? Mən səni başa düşdüm, gözəl. Burada izah eləməli heç bir şey yoxdur, aydındır? İndiyə dək məni aldatdığın bəsdir. Mən bir də səni görmək istəmirəm. Yox, Əlişir, biz danışmalıyıq. Biz çox şeyləri müzakirə eləməliyik. Sənə deyirəm axı, məni düz başa düşməmsən. Elə bir sözü təkrarlayıb durmusan. Belə eləmə, nə olar? Əgər biz danışsaq, sənin fikrin dəyişəcək. Sənin nə inəməyin, nə deməyin məni maraqlandırmır. Qulaq as, indi məni nə sən maraqlandırırsan, nə də ki başqa biri, bildin? Mən atamla anamı axtarıram. Öz evimi geri qaytarmalıyam. Problemlərim başımdan aşır, gözəl, bəsdir. Bəsdir, mənim başımı xarab eləmə. Nəysə, sonra danışarıq, sonra. Bəsdir, sağ ol. Ana, ana, nə olar cavab ver mənə. Xahiş eləyirəm səndən, nə olar. Niyə mənə əzab verirsən?